Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rəisin otaqda meyiti tapıldı. Kürdəmir rayonunun icra və probasiya şöbəsinin rəisi ölüb. Günün xəbərləri reportla istinadən xəbərə görə icra və probasiya şöbəsinin rəisi 1977-ci il təvəllüdlü Arif Yahyazadə öz xidməti otağında qəfildən ölüb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.